Hermann Hesse. Sığınacaq. Uzun illərdən bəri ülvi bir arzu həyatıma yoldaşlıq edirdi. Nəinki yoldaşlıq edir. Hətta məndə kök salmışdı. O mənim şirəmlə qidalanırdı. Hətta bəzən bizim sevdiyimiz və xətirlərini istədiyimiz evlərimiz, gücümüz bir olan dostlarımız, qohumlarımız kimi. Kənardan bu arzu gözəl görünür və bir o qədər də qeyri-təvazökar təsir bağışlayırdı. Onun məzmununu bir sözlə ifadə etmək olardı. Sığınacaq. Müxtəlif vaxtlarda bu sığınacaq fərqli şəkil alırdı. Ocaq sahildə qayığı olan Fir Valstedt gölünün kənarında evci olur. Gah da ən yaxın yaşayış evindən piyada 4 saatlıq məsafədə yerləşən alt meşələrindəki taxta çarpaylı odunçu daxmasına çevrilirdi. Bəzən o cənubi Tessin qayalıqlarında, işıqlı şabalıt meşələri yaxınlığında, ən hündür meynəlik səviyyəsində qapı pəncərəli, yaxud bütün bunlarsız mağara və ya daş koması olur. Başqa bir dəfə kayutasında tək tənha 3 aylıq səyahətə çıxmağa imkan verən bilet də sığınacaq ola bilərdi. Bəzən isə daha adi görünüş alır. Heç olmazsa torpaqda açılmış hər hansı bir oyuq. Üstü güllü çiçəkli ya da tabutlu tabutsuz qazılmış balaca qəbir olurdu. Ancaq arzumun mənası və məzmunu həmişə dəyişməz qalırdı. Kənddə evci olsun, yaxud bərə kayutası, dağda koma, yaxud Toksanada bağ, Tessin bağlarında mağara, yaxud qəbristanlıq torpağında oyuq, mahiyyət elə həminki idi, sığınacaq. Bu dünyadan qaçıb kənddə zahid həyatı yaşayan və heç nə ilə qayğılanmayan mehriban xəstəhal Şvab pastorunun şeiri mənim arzumun devizi olaraq qalırdı. Məni rahat bırax, ey dünya. Mənə elə gəlirdi ki, bu arzularımın son həddidir. Hardasa etibarlı və sakit, meşəli, dənizə açılan bir sığınacaq, gizlin bir yer, bir kaha tapasan. Və daha heç nə lazım deyil. Hər halda nə qayğı gətirən və fikirlərini oğurlayan adamlar, nə məktublar, nə telegramlar, heç bir qəzet, heç bir mədəniyyət alverçisi. Qoy orada bulaq, yaxud şəlalə olsun. Qoy orada şam ağaclarının üstündə sakitcə qızaran günəşin ışığı boylansın. Qoy kəpənəklər uçuşsun, yaxud keçilər otlasın, kərtənkələlər yumurta qoysun, yaxud qağaylar yuva qursun, əhməti yoxdur. Başlıcası budur ki, yuxunu və öz arzunu qoruyub saxlayasan. Əgər özüm çağırmasam, heç kimin bu sığınacağa girmə hüququ yox idi. Bir kimsə o sığınacaq barədə hətta heç nə bilməməli idi. Heç kim məndən heç nə istəyə bilməz, məni heç nəyə məcbur edə bilməzdi. Mən orada heç bir ev kitabında, heç bir vergi siyasında göstərilməzdim. Bəli, mənim arzum, mənim təsəvvürüm gözəl idi. O şirin, təvazökar səslənirdi. O məşhur nümunələrə, ünlü şairlərə istinad edirdi. Və məgər mənim buna haqqım yox idi? Məgər hakimiyyət axtarmayan, dünyanın ondan tələb etdiyi hər şeyə bacardıqca əməl etməyə çalışan adi şair, məgər mənim üçün özünə məskən, cənubda hansısa yer, dağlar arasında bir guşə, mağara, örtük, kaha arzulamaqdan adi və başa düşülən bir arzu ola bilərdimi? Tutaq ki, şəhər kənarında balaca bir ev, yaxud gəmi qayıtası çox iddialıdır. Amma komadakı həsir yataq, kiçik, adsız qəbir yeri haqqında bunu demək olmaz axı. Uzun illər, uzun saatlar mən özü arzumun həsrətini çəkirdim. Həmişə baxçada gəzəndə və işləyəndə, qatar kupesində yatıb duranda, yuxusuz gecələrdə mən ona qayıdırdım. Mən onu qururdum, çəkirdim, rəng yiyirdim, gündən günə incələşən, göz oxşayan, ürək açan arzumu musiqi kimi səsləndirirdim. Onu meşənin kölgəliklərində tamamlayır, keçilərin mələşməsində tapırdım. Onu özü həsrətimin sapları ilə toxuyur və bütün sevgimi ona verirdim. Mən öz əzizimi ülvi ışığa qərq edirdim. Onu anam kimi sığallayır, sevgilim kimi əzizləyirdim. Xatırlasam, ona qədər sevdiyim, qayğısını çəkdiyim, qanımla ısıtdığım, gücümü və ehtirasımı verdiyim az şey tapmaq olar yer üzündə. Bəlkə də heç tapmaq olmaz.
Və mənim sevgili arzum bəzən elə ışıq saçır, elə həyəcanlandırır və sakitləşdirir, elə həssaslıqla və elə qəlbən səslənir, elə cəhrayı ışıqla alovlanır ki, illər ötürdü. Bəhərdən elə olurdu ki, məni tərpədən bəzi səslər, qəfildən səslənən çağırışlar, oyanmalar arzuma xətər toxundurub. Və bunlar onun cəvahir əlvanlığına xırda çatlar salır. Hansısa simini köhdən salır, birdən onun tacında özləşmiş yarpaq nəzərə çarpırdı. Mən cəld çatları düzəltməyə, yeni sevgi, təzə qan əlavə eləməyə çalışır, yeni arzumu bulandırdığım üçün özümü danlayırdım. Və beləcə o yenidən toxunulmaz və gözəl olurdu. İndidən deyim ki, bütün itkilərdən sonra o indi də əvvəlki tək diri görünür və bəq vururdu. Lakin bu təsəvvürümlə bir araya sığmayan fikirlər məni tez-tez avuşuna alırdı. Dostlarımla söhbətdə hər hansı bir söz, kitabın bir ifadəsi, Bibliyanın şeiri, Götenin misrası məni qeyri-ixtiyarı götürür, tənhalıq, dostların gedişi, sevincin itirilməsi mənimlə öz kobud dilində danışır. Mənim içimdə ağrı öz yuvalarını toxumağa başlayırdı. Bütün bunlar yalnız səslər, yalnız çəkindirmələr idi. Hər birinə ayrı-ayrılıqda fikir verməmək də olardı. Amma hamısı birlikdə onlar eyni yaranı bir-bir zəhərləyir, qanadır və qopardırdı. Və hamısı mənim arzumun əleyhinə idi. Shakespeare ona gülür, Kant onu təksib, Budda inkar edirdi. Bircə ağrı, hərdən bir məni ona qaytarırdı. Bəlkə də mənə öz sığınacağımı tapmaq nəsib olsaydı, bu ağrı sakitləşib yox olardı. Bəlkə mağaradan, təbiət qoynunda, axan bulaqdan, küydən, yeknəsəklikdən uzaqda yuxunun və acılığın, təbəssümün və azad nəfəsin, fəaliyyət təşnəsinin olduğunu yenidən bilərəm. Ancaq ağrı daha da güclənir, davamlı olurdu. Mənim arzumun əleyhinə idi. Bəzən mən artıq görürdüm ki, onun bir qəpik belə qiyməti yoxdur. Sığınacaq məni sağaltmayacaq. Ağrı nə meşədə, nə daxmada da əl çəkən deyil. Mən heç yerdə dünyanın özümlə və özümün dünya ilə birliyini tapa bilməyəcəm. Bütün bunlar ləng baş verir, təkrarlanırdı. Və yüz dəfələrlə arzu olunan görüntü qayıdır, bulaq sevincək qızılı şırnaqlarla axır və göl könül oxşayan rəngli yuxulara layla çağılır. Amma xəbərdarlıqlar daha aydın səslənir. Başlıcası isə ağrı daha da güclənir və tez-tez Eyyub peyğəmbər mənə qardaş kimi görünürdü. Və bir dəfə mənim beynimi yeni anlam döyəçləməyə başladı. Əvvəlkindən daha betər, daha aydın, düşməncəsinə, daha müthiş. Görün mən nəyi anladım. Sənin ülvarzun sadəcə yalan, sadəcə səhv, sadəcə uşaq sadə löflüyü və sabun köpüyü olmayıb. O səni yeyib, sənin qanını sorub, sənin həyatını uğurlayıb. Sən nə vaxtsa ona həsr etdiyin sevginin yarısını da olsa, dostuna, qadınına, uşağına ayırmısanmı? Bu qədər qayğı, bu qədər isti gün, gecə, ilham saatları vermisənmi? Bəs indi sən qorxmursan? İndi sən görürsənmi kimi yemləmisən, ürəyində kimi gəzdirmisən? İndi sən bilirsənmi sənin yorğunluğun və ağrıların, qocalmağın, zəifləməyin kimə görədir? Ona, ona, sənin arzuna görə, ona ilana, ona qan içənə görə. Bu dərk də o saat qalib çalmadı. Mənim içimdə dərin kök salsa da, indi də bəzən şübhələrə və məqlubiyyətlərə məruz qalır. Sonra daha bir gün gəldi. Mənim arzumu düz ürəyimdən vurdu. Arzum sonuncu sınağa çəkildi. Çin oldu. Ona həyata keçmə imkanı verildi. Sığınacaq tapıldı. Cənub gölünün üstündəki hündür ağaclarda balaca sakit, gözdən kənar, gözəl evcik, sığınacaq, örtük, rahatlıq yuvası, yuxu görmələr beşiyi. Onu əldə etmək olardı. O mənə təklif olunmuşdu. Bax elə burdaca arzu ələ keçdi. O bütün yalanları ilə tutuldu. Həyata keçməyə imkanı olan kimi o sadəcə qorxdu.
O çin olmaq istəmir, o qorxur, bəhanələr axtarır, geri çəkilməyə cəhd edir, etiraz edir, dəli kimi havalanırdı. Ah, başqa cür ola bilməzdi. O, bu qədər aldatmışdı, bu qədər vəd etmişdi, həddindən çox vəd etmişdi. O, elə hey alırmış və alırmış. İndi birdən özü verməli olmuşdu. Vermək isə heç nə yox idi. O ünvanı səhv vermiş dəladuz kimi aradan çıxmaq istəyirdi və indicə burdaca ifşa olmuşdu. Bu, öldürücü zərbə idi. Lakin vampirlər öldürücü zərbələrə də dözə bilirlər. Onlar qəfildən yenə dirilirlər. Onlar yenə burdadılar. Yenidən yemək, yenə də isti qanlı qidalanmaq istəyirlər. Və bu arzu da hələ ki yaşayır, onun öz yuvaları, öz fəndləri var. Amma mən onun düşmən olduğunu bilirəm. Sonuncu dəfə anlayan gündən bilirəm. Bütün anlayışlar kimi sonuncu dəfə o yaxşı tanıdığım şəkildə peydah oldu. Mən onu çox görmüşdüm. Bu, bir kitabda təsadüfən oxuduğum, çoxdan əzbər bildiyim köhnə müdrik deyim idi. Amma indi o təzə idi və mənim içimdə səslənirdi. Allah dərgahı, cənnət bizim içimizdədir. Mən yenə də nəyin dalınca gedəcəyimi, nəyi rəhbər tutacağımı, öz qanımı nəyə verəcəyimi tapdım, anladım. Bu nə istəkdir, nə arzu, bu məqsəddir. Bu məqsəd yenə də sığınacaqdır. Ancaq nə mağaradır, nə gəmi. Mən o sığınacağı öz içimdə axtarıram. Dağlardan, mağaralardan etibarlı, tabutdan, qəbir çalasından etibarlı və rahat tək qaldığım dünyanın əli yetmədiyi məkan yaxud nöqtə axtarıram. Budur mənim məqsədim. Ora heç nə keçə bilməz, çünki ora mənimlə yoğrulub. Qoy orada lap boran və ağrılar olsun, qoy orada lap qan da tökülsün. Mən hələ məqsədimdən çox uzaqdayam. Mən hələ yolun lap başlanğıcındayam. Ancaq indi bu, əsl mənim yolumdur. Adi arzu deyil. Ey dərin sığınacaq, sənə heç bir tufan yetməz. Səni alov yandıra bilməz. Səni heç bir müharibə dağıda bilməz. Öz cismimin dərinliyindəki balaca yuva, daxma, balaca tabut, balaca beşik. Mən sənə can atıram.